Dünyaca məşhur MMA ustası, qarışıq döyüş növləri üzrə 4 qat dünya çempionu Fyodor Yemelyanenko karyerasını başa vurub. 46 yaşlı sabiq çempion son görüşünü Bellator 290 yarışında keçirib. Ağır çəkidə çempionluq uğrunda Amerikalı Ryan Bader ilə üz-üzə gələn Rusiyalı veteran bir neçə qüvvətli zərbədən sarsılaraq qarşılaşmanı davam etdirməkdə çətinlik çəkib. Yekunda rəqibini yerə yıxan Bader ardıcıl zərbələr seriyasından sonra texniki nokautla qalib gəlib. Beləliklə, sonuncu imperator ləqəbli Yemelyanenko karyerasını məğlubiyyətlə başa vurub. Xatırladaq ki, 2000-ci ildən MMA turnirlərində çıxış edən Fyodor ümumən 48 görüşdə qüvvəsini sınayıb. 16-sı nokautlu olmaqla 40 döyüşdə qələbə qazanan Yemelyanenko daha 7 dəfə oktaqonu məğlub tərk edib. O ilk dəfə 2012-ci ildə karyerasını sonlandırdığını bildirsə də, yekunda qərarını dəyişərək 2015-ci ildə yenidən MMA-ya qayıdıb. Qeyd edək ki, 2017-ci ildən Bellator təşkilatında yarışan rusiyalı idmançı burada keçirdiyi 7 döyüşün 4-ündə qalib gəlib, 3 dəfə isə məğlub olub.